Moskvada yaşayan Azərbaycanlar, Azərbaycan müsəlmanları adından Bakının Nardaran qəsəbəsində cərəyan edən proseslər haqqında bəyanat və müraciət. Vətənimiz olan Azərbaycanda Şiə ruhanilərinin və dindarlarının silahlı basqınlara məruz qalaraq şəhid və həbs edilməsi bizləri çox narahat edir. Təkbir! Allahu Ekber! Allahu Ekber! Bizler bilmek istəyirik. Necə olur ki milletimizin vətənpərvər ruhanilərinə və möminlərinə qarşı sözün əsl mənasında terror və cinayət törədilir. Bunun müqabilində Azərbaycanın telekanalları həmin cinayətkarların cinayətlərini işıqlandırmaq əvəzinə hər vətlə cinayətkarların cinayətlərini örtbasdır etməyə çalışırlar. Hətta daha da irəli gedərək milletimizin vətənpərvər ruhanilərinə və möminlərinə şər böhtan kampaniyasına start verərək onları terrorçuymuş kimi xalqa təqdim etməyə çalışırlar. Biz bugün xalqın aldadılmasını xalqa xəyanət kimi qiymətləndiririk və bütün Azərbaycan xalqına müraciət edirik. Bu günləri telekanalların sizə terrorçu kimi təqdim etdikləri ruhanilər və dindarlar bu xalqın əsl vətənpərvər dövlətini, millətini sevən insanlarıdır. Təkbir! Allahu Ekber! O səbəbdən bugün bizim boynumuza düşən vəzifə budur ki, bu qardaşlarımızın haqlı olduqlarını və zülmə məruz qaldıqlarını bütün dünyaya çatdırmalıyıq. Bu hadisələr o qədər suallar doğurur ki, bu sualların cavabının tapılması hər bir Azərbaycanlı olan insan üçün çox bir mühüm məsələdir. Dəfələrlə polis bölməsinə dəvət olunarkən bölməyə getməkdən boyun qaçırmayan bir insanı bir daha polis bölməsinə dəvət etmək olmazdımı? Kimə lazım idi Nardaran qəsəbəsinə silahlı basqın edərək? İnsanları qətl edərək, süni yalancı bir mənzərə yaradaraq sanki terrorçuları zərərsizləşdirirlərmiş kimi xalqı aldatmağa çalışmaq. Təkbir! Allahu Ekber! Bu hadisələrdə suallar doğuracaq məqamlar həddindən artıq çoxdur. Və bu sualların cavabları tapıldığı təqdirdə kimlərin vətənpərvər, kimlərin terrorçu və cinayətkar olduqları hər kəsə bəlli olacaqdır. Bizlər tələb edirik ki, bütün sual doğuran məqamlara aydınlıq gətirilsin. Təkbir! Allahu Ekber! Qardaşlar, bugün edilən bəyanat və müraciətdə niyyətimiz 1400 il bundan qabaq Hüseyn əleyhissalamın Kərbalada tək qaldığı kimi bugün Hüseyincilərin meydanda tək qalmaması üçündür və haqq ədalətin öz yerini bərpa etməsi üçündür. Salavat. Allahumma salli ala Muhammad wa ali Muhammad.